Fevralın 4-ü Ümumdünya Xərçənglə Mübarizə Günüdür. 2005-ci ildən bugünün qeyd edilməsində əsas məqsəd diqqəti qlobal problemə yönəltmək, xəstəliyin yeni müalicə üsullarını dünya ictimaiyyətinə çatdırmaqdır. Hazırda dünyada onkoloji diaqnozdan sonra remissiya mərhələsində olan təxminən 44 milyona yaxın xəstə var. Xərçəng xəstəliklərinin yarama səbəblərini müəyyən etmək mümkün olmasa da, erkən müdaxilə nəticəsində inkişafının qarşısını almaq mümkündür. 2009-cu ildə Milli Onkoloji Mərkəzinin açılışından sonra ölkəmizdə xərçəng xəstəliklərinin müalicəsi sahəsində çox böyük irəliləyiş baş verib. 2012-ci ildə Uşaq Onkologiya Mərkəzi, 2014-cü ildə Bədxəstəlik Şişlərin Molekulyar Diagnostikası Laboratoriyaları açılıb. 2016-cı ildə isə Milli Onkologiya Mərkəzinin nəzdində regionda yeganə olan Nüvə Tibb Mərkəzi açılıb. Ən effektiv yol xərçəng yaradan maddələrin, kanserogen amil dediklərimizin bədəninə təsirini minimuma endirməkdir. Bu, hardan gəlir? Qidalanmanı tənzimləmək, sağlam həyat tərzinə keçmək, sağlam qidalanmanı təmin etmək, zərərli vərlişlərdən uzaq durmaq ki, onların ilk növbədə gəlir siqaret çəkmə, tütün məmulatların tüketilməsi, şualanmadan uzaq durmaq, aşırı hormonal müalicələri gərək olmadıqca qəbul etməmək.